İşğaldan azad edilmiş ərazilərin minalardan təmizlənməsi işləri davam edir. Media nümayəndələri bugün Cəbrayılda və Füzulidə ordumuzun mühəndis istehkam bölmələri və qardaş Türkiyədən gələn mühəndis istehkamçılar tərəfindən birgə aparılan minalardan və partlamamış döyüş sursatlarından təmizlənmə işləri ilə tanış olub. İşğaldan azad olunmuş Cəbrayıl rayonunun Quyucaq və Şəybəy kəndləri minalardan və partlamamış hərbi sursatlardan təmizlənir. Prosesi media nümayəndələri də izləyiblər. Daha sonra proses Füzulinin işğaldan azad olunmuş Qacar kəndi ərazisində davam etdirilib. Media tur çərçivəsində əsas məqsəd Türkiyə Silahlı Qüvvələrindən gəlmiş mühəndis istehkamçıların fəaliyyətini, eyni zamanda da Azərbaycan ordusunun mühəndislərinin işğaldan azad olunmuş ərazilərin minalardan və partlamamış sursatlardan təmizləməsi prosesini əl ilə və təlim itləri ilə, eyni zamanda da Azərbaycan ordusuna yeni daxil olmuş texniki avadanlıqlarla bu təmizləmə prosesini işıqlandırmaqdır. Bildirilib ki, memat tipli mexaniki mina təmizləmə texnikası həm sürətli hərəkət etdiyinə görə və həm də təhlükəsizlik baxımından effektivdir. Memat tipli texnika qardaş Türkiyə Respublikasından Azərbaycana 20 ədəd alınması planlaşdırılmışdı. Onun tam yarısı Azərbaycana gətirilib. Hal-hazırda işğaldan azad olunmuş ərazilərdə mina və partlamamış döyüş sursatlarından tapşırığını icra edirlər. Qeyd edək ki, indiyədək işğaldan azad edilmiş torpaqlarda 7000 hektardan artıq ərazi mina və partlamamış döyüş sursatlarından təmizlənərək adiyyatı dövlət orqanlarına təhvil verilib. Səadət Ayazqızı, Vicay Cahangirli, Mahmud Rövşənoğlu, ATV Xəbər, Füzuli.